5-ci Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı bu ildə qalibləri elan edib. Uzun ince yolu getmək üçün səhnəyə, uzun illərdən sonra iki nəsil arasında, övlad və valideynlər arasında diyalog yaratmağa çalışan və buna görə də bu müsabiqənin qalibi olan Nərgiz Məhəmmədin zərbidir. Festivalın kommunikasiya meneceri Aygül Qurbanova bildirib ki, bu il festival ötən illərdən fərqli olaraq Bakı, Şəki, Lənkərandan əlavə Şabranda da keçirilib və izləyicilərə 38 film təqdim etməklə yanaşı müxtəlif masterklasslar da təşkil edib. Aygül Qurbanovanın sözlərinə görə Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı gender məsələlərinə diqqət çəkmək məqsədi ilə yaradılıb. Belə ki, bizim bu ilki şuarımız da qoy bir kəlmə də mən deyim idi və biz beləliklə bu şuar vasitəsilə də əslində onu çatdırmaq istəyirik ki, Sevil Fest bütün fikirlərə, bütün sağlam dəyər aşılayan bütün fikirlərə açıqdır və özünü ifadədə məhdudiyyət yaşayan bütün həssas kəsimlərin özünü ifadəsi üçün böyük bir meydandır, platformadır, özlərini yaradıcı ifadəsi üçün geniş bir sənədli film festivalıdır. Bu il festival çərçivəsində yerli qısa metrajlı sənədli film nominasiyasının qalibi Sülh Çığırı, jürinin xüsusi mükafatına Babamın evi və iki əksik, beynəlxalq sənədli film mükafatının qalibi Alın yazısı, tam metrajlı sənədli film nominasiyasının qalibləri isə Günlər və Ölmək məcburiyyətindəyən filmlər olub.